Sabahınız xeyir olsun. Bugün Azərbaycanda Mingəçevir istilik elektrik stansiyasında qazanın baş verməsindən sonra faktiki olaraq bütün ölkənin qaranlığa qərq olmasının 4 həftəsi tamam oldu. Və mənə maraqlı idi ki, bu 4 həftənin tamamında bəlkə ölkə mətbuatı, bəlkə prezidentin televiziyaları hansısa hesabatlar, reportajlar göstərdilər. Çünki dövlət bununla məqsədlə yaradılmış dövlət komissiyasının işinin nəticələrini bizə işıqlandırdılar. Təəssüflər olsun ki, mən bununla bağlı hökumətin nəzarətində olan mətbuatı bir sətrə belə rast gəlmədim. Və maraqlısı odur ki, hələ prezidentin yanında hələ bir həftənin tamamında keçirilən müşavirədə artıq məsuliyyətin kimin üzərinə düşməsinə dair hansısa bir təsəvvür yaradılırdı və bu şəxs Etibar Pirverdiyev prezident siz utanmalısınız deyirdi. Azenerji, Mərzəli. Son 15 ildə energetika sektorunda sizin rəhbərliyinizlə dövrün tələbi son 15 il ərzində nələr görülüb? Sən deyilən qəzanın səbəbləri nədir? Və nə üçün ölkəni qaranlıq bürümüşdür? Səbəblər nədir? 03.07.2008 tarixdə və ondan əvvəlki vəziyyətlə bağlı məlumatı təqdim eləmək istərdim. İyun ayının gündəlik elektrik istehsalını götürdükdə ayın əvvəlində biz görürük ki, 50 milyon 55 milyon arasında gündəlik istehlaka enerji verilmişdir. Son bir həftə ərzində isə bu rəqəm 70-75 milyona qalxmışdır. Təxminən 40% birdən-birə bu qəzanın səbəbi ola bilməz. Qəzanın bəziləri bunu istihava ilə bağlayırlar. İndi bizdən də daha İsti ölkələr var. Orada belə qəzalar baş vermir. Və baş verəndə ölkələrin enerji sistemi çökmür. Qəzanın səbəblərini komissiya araşdıracaq. Qeyd etdim ki, bu məqsədlə komissiya yaradılıb. Və siz sadəcə olaraq utanmalısınız. Yəni, əgər bir həftədən tamamında hələ kifayət qədər əldə dəlil yox idisa, 4 həftə keçəndən sonra da bu cür strateji bir məsuliyyətli vəzifədə çalışan Etibar Pirverdiyevin hələ də öz iş yerində olması, hələ də heç kəsin cəzalandırılmaması, heç kəsin istefa verməməsi ən azından təəccüb doğurur və sual edirsən ki, acaba nəyə görə prezident onu istefaya göndərə bilmir, onun çəkisi, yükü nədən ibarətdir və əslində, bilirsinizmə, biz son 14 il ərzində yalnız elektrik infrastrukturunun modernləşdirilməsinə 5 milyard dollar vəsait sərf olunub və ola bilsin ki, 5 milyardları biz artıq alışmışıq və 5 milyard da bizim üçün çox böyük rəqəm kimi səslənməyə bilər. Lakin mən fikrimi illüstrasiya etmək üçün deyim ki, 1 milyon təsəvvür edən Etibar Pirverdiyevin dili ilə desək 6000-dursa, yəni 1 milyard 1000 dənə milyon deməkdir. Yəni 1000 dənə milyon 1 milyard deməkdir və onun da 5 misli. Və elektrik infrastrukturunun abadlaşdırılması üçün bizim ölkəmizdə son 14 il ərzində məhz bu qədər vəsait sərf olunub. Və bütün bu vəsait, bütün bu infrastruktur bir günün içərisində tamamilə çöktü. Ölkə tamamilə qaranlığa qərq olundu və analoqu olmayan bir hadisə baş verdi. Və bu hadisədən sonra artıq ermənilərin bizim kimi Lora yaxud Polonez raketi almasına heç ehtiyac da qalmır. Onlar bilirlər ki, Mingəçevir istilik elektrik stansiyasını sıradan çıxarmaqla sən demə, bu ölkə tamamilə qaranlığa qərq ola bilər. Yəni, bu qədər ölkəyə ziyan vurmuş və bu ziyan yalnız bir qəza ilə bitmədi. Bu bütün infrastrukturu sıradan çıxardı və bundan sonra növbəti bir, daha bir qəzada baş verdi. Və bu özü də gözlənilən idi. Və bu qədər ölkə iqtisadiyyatına zərər vurmuş, ziyan vurmuş, adamlara ziyan vurmuş, adamların reanimasiyada qalmasına, işıqsız, metroda, vaqonlarda işıqsız qalmasına səbəb olan bir şəxs, bir məsuliyyətli şəxs hələ də öz vəzifəsindədir, hələ də öz iş yerindədir.
Əslində etibar Pirverdiyevin işdən çıxarılması hələ dövlət bayrağı meydanındakı fiyaskodan sonra gündəmə gəlmişdi. Və xatırlayırsınızsə bu layihənin də arxasında Azengo şirkəti dayanırdı. Və 8 il sonra, heç 8 ildə tamam olub, 7 il sonra dövlət bayrağı meydanı hardadır? Yalnız rəsmi rəqəmlərə əsasən bu layihənin tikintisinə 30 milyon dollar pul sərf olunub. Lakin qeyri-rəsmi məlumatlara görə isə bu sərf olunan məbləğ və eyni zamanda növbəti bağlanmalar, təmirlər də hesablanarsa təxminən 150 milyon dollar civarındadır. Və doğrudanmı bu qədər pul sərf olunmuş, vəsait sərf olunmuş layihə belə qısa istismar müddətinə malik idi? Mən Dövlət Bayraq Meydanı açılanda orada işləyirdim və bir reportaj hazırlayırdım CNN üçün və bu dirəyi hazırlayan, dirəyi quran Trident Support şirkətinin direktoru ilə söhbət etmişdim, müsahibə etmişdim və mən ona bu sualı vermişdim. Siz bilirsinizmi ki, Bakı küləklər şəhəridir, bu əsrlər boyu belə olub və sizin ucaltdığınız bu dirək bu külək şəraitinə, bu hava şəraitinə tab gətirəcəkmi? I know that. Yeah, it's very very windy here and it will require more flag replacements. Və onun cavabından ibarətdir ki, biz bilirik ki, Bakı həqiqətən də çox küləkli şəhərdir. Bu isə o deməkdir ki, siz dəfələrlə bayraq cırılacaq və siz onu yenidən dəyişməli olacaqsınız. Bilirsinizmi, mən orada ağlıma gələn bundan ibarət oldu ki, əgər bu faktiki olaraq bu layihənin davam edəcəyinə garantiyanın verilməməsi deməkdir. Yəni təsəvvür edin ki, siz özünüzə bir paltar alırsınız və paltarı satan deyir ki, bu çox gözəl paltardır və sizə çox yaraşır, amma siz bu paltar çox tez-tez cırılacaq və siz onu tez-tez yeniləməli olacaqsınız. Yəni, siz belə bir paltarı, belə bir geyimi alarsınızmı? Siz ona pul xərcləyərsinizmi? Və bunu bilərəkdən, bu əvvəlcədən məlum olduğu bir vaxtda nəyə görə milyonlarla dollar vəsait bu dövlət bayrağı meydanına sərf olunurdu? Və bu hesabat istəyən kim idi? Bunlar yoxlanılmışdımı? Və nəyə görə milyonlar sərf olunmuş bu cür dövlət vəsait hesabına, vergi ödəyicinin pulu hesabına tikilən bu çox milyonlu layihə cəmi 7 il davam etməli idi? Siz özünüz neçə dəfə bayrağ meydanında olmuşsunuz? Nəyə görə o həmişə adamların üzünə bağlı olub? O vaxt deyilirdi ki, bu çox geniş rekordlar kitabına düşəcək və Azərbaycan dünyada ən hündür bayrağı olan dövlətlər siyahısında olacaq. Bilirsinizmi, əgər geniş rekordlar kitabından bir uşaq, bir məktəbli danışırsınız, siz buna bəlkə də normal yanaşırsınız. Yaxud elə, məsələn, 0-0-0 deyəndə əgər bir məktəblidirsiniz, siz ona da bəlkə gülümsüyürsünüz, başını tumarlayırsınız və get mütaliyə, biraz da mütaliyə et deyirsiniz. Amma əgər dövlət idarəçiliyi Guinness rekordlar kitabına əsasən qurulursa, bu ən azından narahatlıq doğurur. Mən xatırlayıram, getirdən support şirkətinin nümayəndəsi mənə demişdi ki, bu layihə, yəni bu hündür bayrağın hündürlüyünə görə Azərbaycan yalnız bir neçə ay rekordlar cədvəlində olacaq. Ona görə ki, eyni şirkət, həmin o Trident Support artıq başqa bir ölkədə, Tacikistanda da hündür bayraq qaldırmaqdadır, yüksəltməkdədir. Və oradakı bayraq bizim bayrağımızdan cəmi 3 metr yüksək olmalıydı. Yəni, bu eyni şirkət idi. O, ölkə bə ölkə gəzirdi və Azərbaycanın əvvəl Şimali Koreyada ən hündür bayraq ucaldılmışdı. Şimali Koreyanın bayrağı isə 160 metr idi. Və siz bu ölkələrin adlarına baxsanız, yəni Şimali Koreya, ondan sonra Azərbaycan, ondan sonra Tacikistan, ondan sonra Səudi Ərəbistanı, bugün rekordmen Səudi Ərəbistanıdır, birisi Səudi Ərəbistanında daha bir avtoritar ölkədir. Heç vaxt heç kəsin küçəyə etiraza çıxmadığı bir ölkədir. Və bütün bu avtoritar rejimlərin bu cür ən yüksək bayraq sevgisi, sevdası əslində başa düşüləndir və başa düşüldüyü qədər də narahatlıq doğurandı. Bayrağı hündür edən heç də onun altındakı dirəyin hündürlüyü deyil. Əgər dövlətdə qanunlar işləyirsə, əgər dövlət demokratikdirsə, həmin dövlətin bayrağı həmişə yüksəkliklərdə olur.
amma hüquqi saymayan, demokratik olmayan, öz vətəndaşlarını təqib edən əzən rejimlərdə isə həmişə bu cür bayrağı süni olaraq dirək vasitəsilə hündürə qaldırmaq istəyi olur və bu dirək də gördüyünüz kimi adi bir hava şəraitinə tab gətirmir və cırılır, dağırılır və sıradan çıxar. Ona görə də bu bayraq meydanı elə əvvəldən bir çox suallarla meydana gəlmişdi və onun eyni zamanda korrupsiya layihəsi olması da göz qabağında idi və bu ona görə də iki qat narahat edəcəkdi. Ona görə ki, vətənpərvərlik, patriotizm olan yerdə pulların silinməsi, yeyilməsi yeyindi ola bilməz. Bu, bir-birinə tamamilə əks olan anlayışlardır. Lakin gördüyünüz kimi burada bizim əslində vətənpərvərlik hisslərimizlə manipulyasiya baş verir. Yəni bizim patriotik hisslərimizlə ki, bu bizim bayrağımız dünyada ən yüksək bayraq olacaq deyə milyonların havaya üfürülməsi, havaya sovrulması baş verir. Əgər yaddaşlarınızı bir az da yeniləsək, o zaman siz xatırlayarsınız ki, ümumiyyətlə, bayraq meydanının araya ərsəyə gəlməsi üçün nə qədər vətəndaşımız öz evindən didərgin düşdü, onların öz evləri üzərində olan mülkiyyət hüquqları tapdandı, ayaqları atıldı və onlara bütün onların şikayətlərinə cavab olaraq deyilirdi ki, bu ölkəmiz üçün çox strateji əhəmiyyətli, çox vətənpərvərlik bir layihəsinin baş tutması üçün həyata keçirilir. Yaşayış gedə-gedə məcburam bizi çıxandılar. Biz nə edəcəksəm, sökülür abi. Heç bir şey, kvartirant gedirik. Görün, bana sındırırlar kranları zadı, taxtanı vurmuş oraya ki, su axmasın. Fikir verin. Kim sındırır bunları? Özləri, yalandan deyir ki, turba uğrayanlar gəlib eləyir. Hamısı özləri deyir ki, axsın cəmat üstünə çıxsınlar. Bu hamıya hədə qorxu gəldilər, çoxsu da həmən sırazı çıxdı. İndi də bax gəliblər, qazımızı, suyumuzu hamısını kesirlər ki, məcburan çıxmalıyıq da. Biz su tökünür, qalırıq, səhərə gedir hayhuyun içində. Biz insan kimi yaşamırıq. Hazırda kranı yəni qoşurlar indi. Yəni kranı qoşulmayla insanlara psixi təsir eləmək deməkdir. İnsanlar da kranı görəndən sonra məcbur qalırlar ki, yəni tez əlaqə düşsünlər. İndi güclə aldıqları mebellərin və yaxud da ki, ev əşyaların paymal olmaması üçün insanlar məcbur qalıb. Kranı görəndən sonra tez ardıcıl olaraq köçməyə məcbur qaldı. Bayraq meydanı bax belə salınırdı. O bayraq meydanı ki, 7 il sonra artıq yoxdur. Yəni, nə bayraq var, nə onun dirəyi var və biz ümumiyyətlə bilmirik onun gələcəyi necə olacaq. O sadəcə olaraq bağlanıb, hava şəraitinə tab gətirmədiyinə görə. Halbuki, hava şəraiti dediyim kimi əsrlərlə belə olub və bunu salanlar da, bu dirəyi ucaldanlar da, onlar da bu barədə xəbərdarlıq edirdilər. Lakin buna baxmayaraq, biz total bir özbaşınalığın və eyni zamanda əhalinin vətənpərvərlik hisslərinin manipulyasiyasından şahid olmaqdayıq. Ona görə bugün 4 həftənin tamamında biz başqa bir əhəmiyyət, ölkə üçün əhəmiyyətli məsələnin həllində heç bir nəticə görməməkdəyik və heç kəs cəzalandırılmır, heç kəs buna görə istefa vermir, işini itirmir. Halbuki, əgər bu hadisə başqa bir ölkədə baş verir, sivil ölkədə baş versəydə, həmin Etibar Pirverdiyev də, həmin Səhiyyə Nazir də yalandan deyən ki, heç bir xəstəxanada transformator problemi olmuyor. Onlar bugün nəinki öz işlərdə, onlar azadlıqlarını bəlkə itirmişdilər. Ona görə ki, həmin o reanimasiyada işıqsız qalan xəstələrimiz, həmin o vaqonlarda ilişib qalan bizim sərnişinlərimiz o qədər azı məhkəmələrə müraciət edəcəklər və öz hüquqlarının bərpasını istəyəcəklər. Onlara mənəvi kompensasiyanın ödənməsini tələb edəcəklər. Lakin bütün bunların heç birisi baş vermir, çünki ölkədə müstəqil məhkəmə sistemi yoxdur və adamlar sadəcə olaraq öz hüquqlarının təmin olunacağı, müdafiə olunacağına inanmırlar. Odur ki, 4 həftənin tamamında biz ölkəni qaranlığa qərq edən və misli görünməmiş bir elektrik enerjisi böhranına görə hələ də heç kəsin cəzalandırılmadığını görürük. Və bizim strateji əhəmiyyətli postlarımızda hələ də 000-lar oturub, bizim həyatımız hələ də onlara həvalə olunub. Bu isə o deməkdir ki, vəziyyət dəyişməz olaraq qalır və elektrik naqilləri bugün istiyə tab gətirmir, sabah soyuğa tab gətirməyəcək, birisi gün küləyə görə qırılacaq və kadrlar öz yerində olmayanda, dövlət idarəçiliyində isə cəzasızlıq hökm sürəndə həmişə belə olur və nəticə etibarilə başı ağrıyan da və günahkar adlandırılan da sadə vətəndaşlar olur.